Əksər Azərbaycanlı azarkeşlər onu 1998-ci ilin Dünya Çempionatında Argentina-İngiltərə maçında tanıdı. Hərçənd bu heç də xoş tanıtım deyildi. İngilislərin ulduzu Beckham-ə qarşı simulyasiyası, Davidin meydandan qovulması, yekunda isə İngiltərənin məğlubiyyəti nəticələnmişdi. Həmin simulyasiyaya görə İngilislərə azarkeşlik edənlər də, etməyənlər də Diego Simeone-ni ikrahla yad edirdi. O vaxta qədər isə Simeone artıq okeanın o tayından bu tayına böyük bir yol keçmişdi. Diego Pablo Simeone 1970-ci ilin 28 aprelində Argentinanın paytaxtı Buenos Aires'in Hindu məhəllənin birində dünyaya göz açıb. Latin Amerikasında qanında Avropa qarşılığı olmayan yerli hinduları adətən El Cholo çağırırlar. Simeone də peşəkar futbola bu ləqəblə başlayıb. 17 yaşında ilk peşəkar klubu Vélez Sarsfield-lə müqavilə bağlayandan sonra komandada demək olar ki, hamı onu El Cholo, hindu çağırırdı. Bu gənc hindu isə əcdadlarından fərqli olaraq müasirliyə, inkişafa meyilli idi. Vélez Sarsfield-də Diego 3 il oynadı və bu müddətdə 76 oyuna 14 gol vurdu. Bu isə dayaq yarı müdafiəçisi özü də 18-20 yaşlı gənc üçün pis göstərici deyildi. 1990-da Simeone karyerasını yüksəltmək üçün okeanın bu tayına Avropaya üz tutdu. Cibində biraz Argentina pesosu, üstündə isə El Cholo ləqəbi. Köhnə dünyada ilk ünvanı İtaliya oldu. Amma Pisa klubunda karyerası uzun sürmədi və 1992-ci ildə Apennin yarımadasından Pirineyə köçdü. O İtaliyaya bir də 5 ildən sonra dönəcəkdi. İspaniyadakı 5 il isə onu xeyli məşhurlaşdırdı. 1992-94-cü illərdə Sevilla'da, 94-97-ci illərdə isə Atletico Madrid'də forma geyindi. 1995-96 mövsümü Simeone üçün fantastik alındı. Atletico Madrid həm La Liga'nın çempionu oldu, həm də İspanya Kral Kubokunu qazandı. İspanya Super Kubokunda maçlı isə Brazilyalı Ronaldo, Figo və Stoichkov kimi ulduzların yer aldığı Barcelona'ya ulduzdu. Bu Simeone'nin 96-cı ilin avqustunda bir ay içində ulduzluğu ikinci final oldu. İspanya Super Kubokundan 3 həftə əvvəlsə o Argentina Olimpiya yığmasının heyətində Atalanta 96-nın finalında Nigeriya uduzaraq gümüş medalla təsəlli tapmışdı. Millidən söz düşmüşkən Simeone Argentinanın əsas yığmasında 18 yaşında debüt edib. 14 il ərzində 106 oyun keçirib 11 gol vurub. O millinin tarixində Ayala və Zanetti-dən sonra ən çox oyun keçirən futbolçudur. 1997-ci ildə İtaliyaya qayıdan Simeone A seriyasında 6 mövsüm keçirir. 3 il Interdə, 3 il Lazio'da. Interlə 1998-də UEFA kubokunu qazanır. Lazio ilə isə daha böyük zirvələr fəth edir. 1999-2000-ci il mövsümündə El Cholo Romalarla A seriyasının çempionluğunu, İtaliya kubokunu və Super kubokunu əldə edir. UEFA Super kubokunun qalibi olur. Bütün bu uğurlardan sonra 2003-cü ildə yenidən İspaniyaya dönür. Atletico Madrid'də daha 2 mövsüm oynadıqdan sonra əksər Argentinalı futbolçular kimi karyerasını bitirməyə vətəninə qayıdır. 2006-cı ildə 36 yaşında Racing Avellaneda klubunda karyerasına nöqtə qoyur. Məşqçi işləmək haqda ilk təklifi də elə Racing rəhbərliyini alır. Həmin gecəni yatmadım deyə Simeone xatırlayır. Qərar vermək çox çətin idi. Bilmirdim, hələ oynamağa davam edim ya məşqçiliyə başlayım. Əvvəlcə dəniz kənarına gedib xeyli gəzdim, sonra gəlib soyuq duş qəbul etdim və qərarımı qətləşdirdim. Məşqçiliyə başlayıram. Simeone'nin Racing'li fəaliyyəti cəmi 4 ay çəkdi, amma çox tezliklə o Argentinada məşqçi kimi ad çıxardı. 2006-cı ildə Estudiantes-i, 2008-ci isə River Plate-i Argentina çempionu etdi. Artıq məşqçi kimi Avropaya yollamanın vaxtı çatmışdı. Bir tərəfdən də İtalyan model olan xanımı Carolina Baldini Cənubi Amerika həyatına heç cürə uyğunlaşa bilmədiyini, Avropaya dönmək istədiyini deyirdi. Simeone 2010-cu ildə San Lorenzo-dan istifa verərək ailəsi ilə birgə 4 il əvvəl tərk etdiyi Avropaya qayıdır. Əvvəlcə işləri alınmır. İtaliya Kataniyasında cəmi 5 ay işləyir. Yeni təklif olmadığından Argentinaya qayıtma olur. Burada Racing Avellaneda-ya Klausura'nın gümüş medallarını qazandırır və gözlənilmədən bu komanda ilə vidalaşaraq Madrid'ə uçur. Amma sən deməli Simeone'nin İspanya paytaxtında gözləyirlərmiş. Vaxtilə futbolçu kimi şöhrət tapdığı bu klub istifaya göndərilən Grigori Manzano'nun əvəzinə məhz Simeone'ni təyin edir. Odur budur, 2011-ci ilin dekabrından düz 9 ildir Simeone həmin postdadır. Ötən müddət göstərdi ki, Atletico rəhbərliyi seçimdə yanılmayıb. Simeone elə ilk mövsümdəcə komandasına Avropa Ligasını qazandırdı. Madrid klubu artıq Real'la Barcelona'nın ənənəvi hegemonluğuna müdaxilə edir. Bu nəhənglər Simeone'nin komandası ilə hesablaşırlar. İki dəfə İspaniyada ilin məşqçi seçilən Simeone'nin Atletico'ya qazandırdığı titullar bunlardır. Bir dəfə İspanya çempionluğu, kuboku və superkuboku,
2 defa Avrupa Ligası, 2 defa UEFA Süper Kupası. Göründüğü gibi Simeone'nin Atletico'su yalnız Şampiyonlar Ligası'nı kazanabilmeyip 2 defa bu turnuvanın finalinde oynasalar da ikisinde de uçurlar. Ama Simeone bu karakteri yaygın ki tecrübeyle Şampiyonlar Kupası'nda başı üzerine kaldıracak. Bu karizmatik meşçinin Azerbaycan'da da yeterince fanatı var. Onun Bakı'ya ilk seferi düz 7 yıl evvel 2013 yılın bugününde 30 Aprilinde olur. Hafiz Mehmetov'un meşhur Land of Fire Azerbaycan layihəsi çərçivəsində Bakıya qonaq gələn Simeone'nin Atletico'su Facebook stadionunda şərti olaraq All Stars Azerbaycan adlandırılan komandayla yoldaşı görüşü keçirdi. Bizim komandaya All Stars Azerbaycan adı verilsə də demək olar ki, heç bir klub oyuncusunu həmin tarixi qarşılaşmaya bıraxmadı və Atletico'nun qarşısına elə Bakının gənc futbolçuları çıxdı. Madridli qonaqlar Bakıdan 3-0 hesablı qələbə ilə ayrıldılar. Simeone və komandasının Bakıya bir də yolu 4 il sonra 2017-ci ildə düşdü. Bu artıq tam fərqli səfər idi və Simeone üçün indi də unudulmaz olaraq qalır. Həmin səfəri unudulmaz edənsə Atletico'nun Çempionlar Ligası kimi turnirdə Bakıda Qarabağla qarşılaşmada xal bitirməsidir. 0-0. Amma bu elə harası idi? Qarabağ əzimkar oyunu ilə Atletico'dan Madriddə də xal aldı. 1-1 və elə bu itirilən xallara görə də Atletico qruptan çıxa bilmədi. Əvəzində mübarizəni davam etdirdiyi Avropa Ligasının qalibi oldu. Hər zaman emosionallığı, qeyri-adekvat addımları ilə diqqət çəkən Simeone 50 yaşını tamamlayır. İlçola artıq ömrünün müdriklik çağına qədəm qoysa da, yenə ondan istənilən dəlisovluğu gözləmək olar. Anidən kövrələ, hakimləri söyə, meydana şıq edə bilər. Diego'nun damarlarında axan Hindu qanı bəzən onu ramolamaz edir. Amma bütün bu xarakterindəki ziddiyyətlərə baxmayaraq, Diego Simeone'nin uğur hekayəsi hindular üçün əsil nümunədir. İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info saytı üçün.